Ekran komandası 1993-94-cü il mövsümünün yekunlarına görə Azərbaycan çempionu oldu və həmin ildə Azərbaycanı UEFA kubokunda təmsil etdi. Demək, həmin mövsüm 93-94-cü il mövsümündə Turan komandasına 3 nəfər baş məşqçi getdi. Mövsümün əvvəlində Azərbaycanın əməkdar məşqçisi Ruslan Abdullayev komandanı formalaşdırdı. 8-ci turdan sonra Ruslan Abdullayev komandanı müəyyən səhvlər üzrə tərk etdikdən sonra demək, ikinci dövrəyə qədər olan müddətdə yeri mütəxəssis Xanolun Abbasov komandanın uğurları üçün çalışdı və nəhayət 94-cü ilin yəni ikinci yarısından fevral ayından mövsüm başa çatana qədər tanınmış mütəxəssis Kazbek Tuayev Turan komandasının sükan arxasına keçdi və komandanın uğurunu qazandı, komandanın ölkə çempionu adını layiq gördü. Həmin mövsüm demək çempionatda 16 komanda çıxış edirdi. Bu da 30 tur deməkdir. Və komanda ikinci dövrədə birinci oyun Bakı Fələsi ilə oyunda keçişə qaldıqdan sonra yerdə qalan 14 oyunun hamısında qələbə qazandı. Ardıcıl qələbələr nəticəsində komanda böyük bir uğura imza atdı. Həmin dövrdə ümumiyyətlə demək futbola olan maraq indikindən mən deyərdim ki, daha çox idi. Düzdür, Tovuz futbol rayonu kimi həmişə komandanın tutduğu yerdən, qazandığı nəticədən asılı olmayaraq Tovuz stadionunda bilirsiniz ki, çoxlu sayda azarkeşlər olur. Amma bayaq qeyd etdim ki, müstəqillik dövrünün başlanğıcı illərində stadionda yəni ab-hava daha yüksək səviyyədə idi. Həmin illərdə bilirsiniz ki, ölkəmizdə böyük müharibə şəraiti gedirdi və həmin müharibədə Tovuz da çox əziyyətlər çəkmişdi. Lakin buna baxmayaraq, həm Tovuzlular bir tərəfdən döyüşərək öz torpağımızı fədakarcasına müdafiə etməyi bacardı, eyni zamanda həmin ildə böyük bir uğura imza ata bildilər. Çempionatın sonuncu oyunu daha yadda qalan oldu ki, həmin oyunda Turan öz tarixi üçün bir rekordu qırdı. Bu da Qax şəhərinin Kürmü komandası ilə qarşılaşma oldu. Həmin oyunda komandamız 10-0 hesabı ilə layiqli qələbə qazanaraq həmin mövsümü böyük əfa-ruhə ilə azarkeşlərə bəxş etdiyi böyük sevinclə uğurlu qələbə ilə başa yetirmiş oldu.